Azərbaycan ordusunun Zəngəzur dəhlizini açmaq üçün Mehdiyə hücum edəcəyini düşünmürəm. Bunu fransız professor, yaxın şərq üzrə ekspert Frederik Ensel deyib. O, ermənilərin əsas səhvlərindən birinin müharibədən əvvəl Azərbaycana ciddi yanaşmamaq olduğunu bildirib. Mehri məsələsində təmkinliyəm və pozitiv düşünürəm. Hesab edirəm ki, Azərbaycan hücuma keçməyəcək. Lakin bugün Ermənistan Birləşmiş Millətlər Təşkilatında kağız üzərində ən zəif ölkələrdən biridir. İrəvanın əsas üstünlüyü diasporudur. Amma bu da Qarabağın itirilməsinə mani ola bilmədi. Məğlubiyyət möhtəşəm bir müəllimdir. Artıq erməni xalqı Singapur və Tayvan əhalisi kimi iqtisadiyyatı gələcəyi ilə bağlı yenidən düşünməlidir. Ermənistan Azərbaycana, onun enerji ehtiyatına, gücünə ciddi yanaşmadı. Eyni səhvi İsrail və Həmas da etdi.